Naxçıvanlara elə zülm eləyirlər ki, Naxçıvan orada qala bilmir. Orada Naxçıvanlar, milli qüvvələr, milli və yerli qüvvələr oradan qovalanır. Naxçıvanda demografik dəyişikliklər aparılır. Əhali sıxışdırılıb çıxarılır. Bu sözləri Kanal 13-ün efirində ovqat.com saytının rəhbəri Heydər Oğuz bildirib. O iddia edir ki, bu yolla Naxçıvanda türklərin sayı azaldılaraq qeyri-millətdən olan vətəndaşların sayının çoxaldılması nəzərdə tutulur. Sayt rəhbəri bundan əlavə Naxçıvanın muxtar respublika statusunun ləğv edilməli olduğunu da qeyd edib. Ətraflı müsahibəni izləyək. Naxçıvanın muxtariyyatlığı həqiqətən də bir çox suallara yol açır. Əgər bu muxtariyyatlıq vardırsa, deməli belə çıxır ki, muxtariyyatlar əsasən din və milli faktorlar əsasında, fərqlilik əsasında olur. Yəni deyək ki, bir torpaqdır və o torpaqda bir ölkədir. O ölkənin qurucu xalqı vardır və elə və hansısa bölgədə, hansısa onun bölgəsində həmin qurucu xalqdan fərqli bir etnik qrup vardı. Ona istər-istəməz muxtariyyatlıq verirlər. Bəs axı Naxçıvanda o problem yoxdur. Naxçıvanda nə problem var? Naxçıvan anklav vəziyyətə salınır. Anklav vəziyyətə isə muxtariyyatlıq verilməsi elə ancaq Naxçıvanda görünən bir hadisədir. Mənim də əsas təhlükə hiss elədiyim məsələ məhz bununla bağlıdır. Siz bilirsiniz, o 5-ci kolonun o imkanları yarana bilər ki, onlar Naxçıvana gedib Azərbaycandan ayrılma məsələsini 1990-cı ildə bunu eləmişlər SSR-yə qarşı. Azərbaycandan ayrılma məsələsini qarşıya qoyub, o haqda qərar çıxarıb və Rusiya müraciət bizi qoruyun müraciəti eləyə bilər. Yəni belə bir təhlükə var. Mən hesab edirəm bu təhlükənin qarşısını almaq üçün ilk növbədə Naxçıvanın muxtariyyatlığı ortadan qaldırmalıdır. İkinci növbədə Naxçıvanda o demografik dəyişikliklər aparılır. Bu xanım da onu dedi. Məsələn, müxtəlif yerlərdən müxtəlif insanlar gətirilir orada. Naxçıvanlar sıxışdırılaraq oradan çıxarılır. Naxçıvanlara elə zülm eləyirlər ki, Naxçıvan orada qala bilmir. Biz bunu dəfələrlə səsləndirmişik. Hətta o türk iş adamını Əli Obanı danışdırmışıq. Əli Oba da açıq şəkildə orada başına gələn müsibətlərdən danışarkən bu amili də istisna etmirdi ki, orada Naxçıvanlar, milli qüvvələr, milli və yerli qüvvələr oradan qovalanır. Niyə qovalanır? Məhz o məqsədlə ki, orada bir qeyri o millətlərdən gətirilən insanların sayı artırılsın və sabahları eyni ilə Şimali İraqda, Şimali Suriyada baş verən hadisələr kimi orada da türkün izi silinir. Baxın, o mədəniyyət abidələrinin izinin silinməsi əslində türkün izinin silinməsi deməkdir. Siz bilirsiniz ki, Şimali İraqda o Kərkükə girəndə o kürd separatçıları bütün arxivlərdəki sənədləri götürüb yandırdılar. Niyə? Türkün izini, oradakı türkmənlərin izini o bölgədən silmək istəyirdilər. Bu günləri ona bənzər vəziyyət Naxçıvanda həyata keçirilir, Azərbaycan mədəniyyət nümunələri üzərində həyata keçirilir. Mən bayaqdan o məqbərələri sayırdım. Bu tək məqbərələrdə də deyil. Baxın, dram teatrı təmir ediblər təmir adı ilə. Dram teatrın akustikasını pozublar.